Və hal-hazırda da biz əgər Qarabağımızdan bəhs ediriksə, Ağdamımızdan danışırıqsa, bu günlərdə bizləri sevindirən xəbərlər sırasında əlbəttə ki, yer alan bərpa işləridir, quruculuq işləridir ki, bu barədə də yeni xəbərlər, yeni layihələr olduqca işıqlandırırıq və sizlərin də nəzərinə çatdırırıq ki, hal-hazırda da qonağımızla bax elə bu mövzu ətrafında söhbətimizi həyata keçirəcəyik. Qonağımız isə Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Quluzadədir. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Buyurun, hoş gelmişsiniz. Hoş geldiniz olsun. Ve elbette ki, biz bilirik ki, Qarabağdan danışanda dünyanı heyran edecek bir mənzərəsi, təbiət olduğunu herkesimiz bilirik. Ve işğaldan azad edilmekten önce de olan tarihte biz her zaman Qarabağımızın fotolarıyla, resimleriyle, nenelerimizden, babalarımızdan, duyduklarımızla bilirdik ki, Qarabağımız ne kadar güzeldi. Ama bugün ise canlı şahid oluruq ve bərpa işleri gedir. Elbette. Bu işler aparılır ve yenilikler var. Yenilikler ondan ibarətdir ki, Qarabağa artık turizmde gelir. Yani ki, infrastruktur layihələri, bu təhlükəsizlik məsələləri təmin edilir ki, turizmde gelir ve artık müəyyən turlarla bağlı da yani konkret planlar var. Biz detallarını çox da aça bilmirik. Ama yani xüsusi mesela şu bələdçilər, sürücülər vesaire hazırlanıb, xüsusi təlimatlar hazırlanıb ki artık Qarabağın müəyyən regionlarına da səfərlər başlasın. Yani bu əlbəttə ki Azərbaycan vətəndaşlarının səfərlərindən söhbət gedir. Hemen o marşrutlar qurulub, marşrut üzrə indi hazırlıq işləri aparılır ki sanitar qovşaqları, tullantılarla bağlı, qidalanmaqla bağlı vesaire məsələlər həll olunandan sonra yaxın planlarımızda var ki Qarabağa ilk turları başlayar artık. Aha. Ve hatırlıyorum ki siz artık biz zəfərimizdən sonra ilk defa qonağımız olanda dönə-dönə tekrarlayırdınız ki təhlükəsizlik qaydaları mütləqdir ve bunun için de biz artık yeni planlardan hələ ki söhbət aça bilmərik. Bax o zamanlarda bizim için sadece təhlükəsizliyi düşünmək ve o sevinci hissedirdik. Ama hal-hazırda ne kadar sevindirici haldır ki artık marşrutların təşkili var. Artık yeni, yine de təhlükəsizlik məsələləri çok vacibdir. Yani ki, ora səfər etmək qadağandır, olmaz, təhlükəlidir. Ve xüsusi dəhlizlər olacak ki, o dəhlizlər vasitəsilə Qarabağa səfərlər təşkil edəcək ve xüsusi təlimatlardan, xüsusi nəzarətlə ve diğer məsələləri nəzər alaraq. Yani hələ ki, bunlar hamısı çok çətin məsələlərdir. Ama əlbəttə ki, uzun illərdir ki, vətəndaşlarımız arzulayırlar ki, öz torpaqlarını görsünlər. Öz doğma evlərinin heç olmasa qalıqlarını görsünlər, rəhmətliklərinin, yəni qohumlarının qəbirlərini ziyaret etsinlər və bunun için hazırlık işleri. Yəqin ki, müəyyən bölgeler olacak, hansılar ki artık müəyyən qədər təhlükəsizlik qaydaları həyata keçirilir. Marşrutlar var, məsəl üçün ilk marşrut hansının üzerindeki daha detallı iş gedib, yolumuz Ağdamadır bu marşruttur. Və digər olacak, Ağdamdan sonra Füzuli olacak və digər regionlarda olacak. Ki, ve marşrutlar təşkil edilmeye planlaştırılır. Ne güzel. Ve yəqin ki orada artık iştirak edən bizim vətəndaşlarımız da müəyyən bölgelerle tanış olabilecek ama nəzarətçi, bələdçi sayesində ki onlar detallardır ki, onlar ictimaiyyətə açıqlanacaq. Çok güzel. Ve bilirik ki artık ritm programı da var. Belə bir xəbər var. Bu ritm programı ümumiyyətlə nəyə əhatə edir, nəyə birləşdirir? Bu faktik olarak start-up'lardır. Turizm sahəsində ilk belə bir layihədir ki regiondaki gənclər üçün şərait yaradılır ki, turizm sahəsində yeni ideyalar irəli sürsünlər, yeni belə deyə, kreativlik gətirsinlər, hansısa innovasiyalar gətirsinlər. Bütün regionlara aiddir. Bütün regionlara aiddir. Bəli, bütün Azərbaycan regionlarına gənclər bunda iştirak edə bilər və bizim partnerlarımız, layihənin sponsorlarının bir yerdə, əlbəttə ki, onlar öz layihələri, yəni uğur qazananda, onlar dəstəklənəcək, yəni həm maddi cəhətdən, həm konsultativ cəhətdən, həm texniki cəhətdən onlar dəstəklənəcəklər və gənclər üçün biz imkan yaradırıq ki, regionlarda turizmin inkişafına öz tövbələrini versinlər. Maraqlı bir, yəni maraq doğuran bir layihə olub. Biz görürük ki, müraciətlərin sayı çoxdur. Əsasən də regionlarda fəaliyyət göstərən təhsil ocaqlarında təhsil alan gənclərimiz maraq göstərirlər. Və düşünürük ki, yəqin ki, gənclər
kreativliyini getirecekler regional turizme. Buna çok büyük ihtiyaç var aslında. Həqiqətən bu belədir. Çünkü biz regionlara üst tutanda şahidi oluruq ki, həmin orada yaşayan gənclər daha çox dərindən tanıyır. Məkanları olsun və yaxud gözəl diyarları və bununla bağlı həmçinin təkliflərini deyəni söyləyə bilərlər. Amma mənə bir məsələ maraqlıdır ki, hər hansı bir regionda olan gənclərimiz qoşulmaq istərsə, layihələri göndərmək istərsə, hara müraciət etməlidir? Bax, bunu bildirək tamaşaçılarımıza. Saytı var ritm.turizmboard.az saytı var ki, onun vasitəsində birbaşa müraciət edib. Çox sadə bir qeydiyyat proseduru var ki, müraciət edə bilərlər. Və hər zamanda əlbəttə ki, Dövlət Turizm Agentliyinin sosial şəbəkədə olan səhifələri vasitəsilə hər hansı sualına cavab verə bilərlər. Sosial şəbəkələrdə suallarını daha çox elə özüm cavablandıram və bizim media komandamız əlbəttə ki. Buradan da səsləndirmiş olduq. Əziz tamaşaçılar, əgər müraciətiniz olarsa, rəsmi hesablara yazaraq cavablar əldə edə bilərsiniz. Və bilirik ki, artıq avqust ayına doğru gedirik və pandemiya da bizimlə birlikdə gedir. Çox təəssüf olsun ki, saylarda da dəyişikliklər hiss olunur. Amma bu turizm marşrutlarının təşkil olunmasında təkcə Qarabağımızda deyil, digər bölgələrdə də biz hər hansı bir müəyyən şərtlər var mı? İndi yay turizm mövsümünün ən belə deyək, aktiv fazasıdır. Aktiv fazasıdır. Bilirsiniz, bu keçmiş bayramlarımız oldu. Bəli. Bir daha təbrik edirəm sizi. Dünən də media günü idi. Sizə təbrik edirəm. Çox təşəkkür edirəm. Bayram günlərində çox sıxlıq var idi regionlarımızda. Yəni ki, 90%-dan çox otellərimiz dolmuşdu. Və ümumən bu yay mövsümü elə gözləndiyi kimi, proqnozlaşdırdığı kimi də daxili turizm mövsümü oldu. Bəli. Və davam da edir. Vətəndaşlarımız, daxili turistlərimiz Azərbaycanın əsas turizm destinasiyalarına, əsas turizm dəhlizləri üzrə səfərlərini edirlər. Çox populyar istiqamətlər, Bakı şimal istiqamətidir, Bakı şimal qərb. Bakı şimal qərb istiqamətidir, əsasən də Qəbələ istiqaməti, Bakı Gəncə istiqaməti və Bakı cənub istiqaməti. Əlbəttə ki, pandemiya var, virus var və xüsusi karantin rejimi şəraitində daxili turizm təşkil edilir. Bunun öz qaydaları var, yəni ki, bu məsafə məsələsidir, maska məsələsidir və digər məsələsidir ki, bu qaydaları riayət edərək bunlar təşkil edilir. Xüsusən də otellərdə monitorinqlər keçirilir ki, gündəlik olaraq monitorinqlər keçirilir. Demək olar ki, bütün ölkə üzrə ki, yəni insanlarımızın, həm personalın, həm də qonaqların sağlamının təhlükəsizliyi təmin edilsin. Bu davamlı bir prosesdir. Ötən il avqustdan başlamışıq və yaxın günlərdə bir il olacaq ki, biz bu monitorinqləri hər gün keçirdirik ölkə üzrə. Ümumən nəzarətdədir, insanlarımızın marağı var. İnsanlar doğrudan da pandemiya dövründə çox yorulmuşdular, evdə qalmaqlar, qəfəsdən çıxmaq istəyirlər və bu qəfəsdən çıxmaq imkanı da ölkə daxilində hər halda yaradılıb. Əlbəttə, Azərbaycandan xaricə gedən vətəndaşlarımızın sayında da artım var. Misal üçün, iyun ayında ötən illə müqayisə edəndə Türkiyə gedən vətəndaşlarımızın sayı 2640% artıb. Yəni ki, ötən il iyunda cəmisi 1000 nəfər getmişdirsə, bu ilin iyununda təxminən 30 min nəfər Türkiyə səfər edib. Azərbaycana gələnlərin də sayında fərqlilik var. Əlbəttə ki, 9 ölkə vətəndaşlarına imkan verilib ki, Azərbaycana hava yolları vasitəsilə səfərlər etsinlər. Bu ilk olaraq Rusiya və Türkiyə oldu. Ondan sonra müəyyən körfəz ölkələrindən, Avropa ölkələrindən, Amerika Birləşmiş Ştatlarının vətəndaşlarına imkan verildi ki, Azərbaycana səfər etsinlər və biz rəqəmlərdə görürük ki, artıq ötən illə müqayisə edəndə 2 dəfə artım var və biz düşünürük ki, coğrafiya genişləndikcə beynəlxalq turizmimizin də yəni ki, imkanları daha geniş olacaq. Mütləq və inkişafı da artıq burada ən önəmli məsələlərdəndir və onu da qeyd edək ki, həqiqətən biz müəyyən müddət ərzində pandemiya dövründə bütün sahələr ziyan görmüş oldu, amma turizm sahəsində də hər zaman ümidlərimiz var idi. Siz yeni layihələr təqdim edirsiniz, dayanmadan işlədik və biz də bunu şahid olmuş olduq ki, bugün də ən azından müəyyən qədər də olsa bölgələrimizə turlar təşkil olunur və qaydalara riayət etməklə odur ki, tamaşaçıların da nəzərinizə çatdıraq ki, əgər bu sayların artmasını istəmiriksə, yenidən normal günlərimizə, normal turizmimizə davam etmək istəyirsə, mütləq qaydalara riayət edək. Çox təşəkkür edirik. Bunu xüsusi qeyd edirsiniz.
Əsas marifləndirmə işi mən sizin üzərinizə düşür. Siz də hər dəfə bizə dəstək olursunuz. Mütləq, çünki hər kəs istəyir ki, biz pandemiyadan əvvəlki həyatımıza geri dönək və Qarabağımıza səyahət edək sağlam şəkildə. Sizə çox təşəkkürümüzü bildiririk. Siz sağ olun, bol layihələr, uğurlu layihələr diləyirik. Və Ritm həqiqətən çox maraqlı startup layihəsidir ki, onunla da əziz tamaşaçılar dinlədinizsə, hər biriniz maraqlana bilərsiniz. Və qaçırdığınız bölümlər olsa sosial şəbəkələrdən Səhər Çağının və Mədəniyyət Kanalının rəsmi hesablarından dinləyə bilərsiniz. Məlumatlar hər biri yer alır. Müraciət edə bilərsiniz turizm saytlarına, Dövlət Turizm Agentliyinin saytına, rəsmi hesaba. Çox təşəkkürlər Kənan müəllim. Çox sağ olun, ətraflı məlumat üçün. Və biz Qarabağımızda